Xoş gördük əziz dostlar, Vətən Uzaqda Deyil proqramı efirdədir. Yəqin ki, mənzərə sizə hər şeyi deyir. Vətən Uzaqda Deyil proqramının kamera və mikrofonları Fransada, Fransanın paytaxtı Paris şəhərində qurulub. Sizi özünüzdən çox atanıza görə tanımaq, bu bir rəssam olaraq sizi narahat eləyirmi? Bu haqda heç düşünürsünüzmü ki, məni də Əsmər kimi tanısınlar, Əsmər Nərmanbəyeva kimi tanısınlar? Atanız çox böyük adamdır. Onun hərdən kölgəsində qalmaq sizi narahat eləyir? Sənətkar kimi, əlbəttə. Mən tələbə olmuşam institutda. Heç bir belə şey olmayıb ki, atam gəlsin mənim qiymətimi desin ki, biraz onu artır, yaxşı yazsınlar. Heç gəlmirdi. Amma çox adam eşidirdi ki, bilirdi ki, bu doğrudan da görkəmli bir rəssamdır, bu da onun qızı. Amma belə bir vəziyyət olub Gürcüstanda, çox gözəl vəziyyət. Sən oxuyurdun o birisi tələbələrinin. Gürcü kimi yox, o tələbə kimi oxuyurdu. Heç kəs fikirləşmirdi ki, bu Nərimanbəyev Əsmərdir, gəl biz buna bir 5 yazaq, amma 2-yə oxuyur. Belə şey olmur. Bu, necə deyim sizə, mən belə bir ailədə böyümüşəm, mən görmüşəm necə onlar yaradırlar. Mənim anam da heykəltaraş olub, atam da. Onlar, bilirsiniz, evdə olanda onların bütün bu sənət axtarışları mən eşitmişəm, mən görmüşəm necə onlar işləyirlər. Mən, necə deyim, musiqiçi də oldum. Amma atam istəyirdi ki, məndə diplom olsun. Ona görə ki, onun ikinci istəyi oxumaq, çox profesional kimi vokal çox gözəl oxuyurdu. Sizin rəssamlığa marağınız var? Hə, mən həmişə çəkirdim, 5 yaşdan başlayardım. Bütün kitabların içində mən həmişə cızıqlarla, özü də mənə Velasquez çox xoşuma gəlirdi. Heç mən bilmirdim, o görkəmli bir, çox maraqlı rəssamdır, İspaniyanın rəssamı. Amma o kitabla mən uşaq, heç bilmək, yatırdım o kitabla, baxırdım o kitabda bütün illüstrasiyalara. İstəyirdim çəkim ona oxşayan nəsə, belə rəsimləri eləyirdim. O inanmırdı ki, siz rəssam ola bilərsiniz. İnanırdı. Ona görə ki, görürdü ki, bu uşaq həmişə əlində qələmi, kağızı. Bəs niyə musiqiyə yönəldirdi? İstəyirdi ki, o da onun kimi ikinci mənim sənətim olsun. İstəyirdi ki, biz onunla bir yerdə sərgiləri quraq, mən də piyanoçu kimi çalım, o da oxusun, ətrafda da olsun onun əsərləri, mən də böyüdəndə mənim də əsərlərim onunla bir yerdə bir sərgilərdə nümayiş olsun. Anam da mənim heykəltaraş olub. O da onunla həmişə bir yerdə sərgilərdə iştirak edirdi.
Moskvada o vaxt çox gözəl sərgilər quruldular. Bu SSR vaxtında doğrudan da bu sənətə çox böyük maraq vardı. İndiki zamanda belə bir söhbətlər var. Mən biraz xoşlamıram o söhbətləri. Nəyə görə mən özüm böyümüşəm belə Sovet vaxtında, oxumuşam məktəbdə, sonra institutda, Gürcüstanda, akademiyada, rəssamlıq akademiyasında. Biz çox söyünürdük eşidəndə ki, böyük sərgilər olacaq mərkəzdə. O sərgilərdə doğrudan da bütün bu Sovet ittifaqının ölkələri bir yerdən nümayiş edirdilər. O da çox maraqlı bir müsabiqə kimi müqayisə olurdu rəssamların arasında, ölkələrin arasında. Orada toplaşanda görürdük ki, hə, bu Gürcüstanın məktəbidir, bu Litvanın məktəbidir, bu Estoniyanın məktəbidir, bu Moldovyanın. Çox maraqlı bir indi forum deyirlər. Eyni toplaşmaq, rəssamlar bir yerdə toplaşanda doğrudan da çox maraqlı söhbətlər olurdu. Biz görürdük ki, kimsə qabağa gedir, kimsə arxada qalıb. O, bir sənətkar üçün lazımlı bir hissdir. Sən görməlisən, o birisi rəssamlar, o birisi ölkələr necə işləyirlər. İndiki zamanda belə bir forumlar, qurultaylar olur. UNESCO onu keçirdir, sonra bizim fond Aliyev çox gözəl onları hamısını qururlar ki, o birisi ölkələrdən gələn sənətkarlar, sonra professionallar, onlar görüşürlər, söhbətlər gedir. Biz görürük ki, o birisi ölkələrdə nə baş verir, nə baş verir. Nə ilə məşğul belə var. Belə də hər adam internetdən ala bilər, görə bilər. Mən doğrudan bir təmiz bir sənətkarların ailəsində böyümüşəm. Orada mən heç vaxt fikirləşmirdim ki, mənim atam doğrudan da çox istidallı, maraqlı adamdır. Amma o belə maraqla işləyib Masterskoyda. Biz neçə il onunla bir yerdə Masterskoyda yaşayırdıq. Mən uşaq, sizə deyim, mənim 4 yaşım vardı, 3-4 yaşım vardı, ev verdilər sonra. Biz köçdük ailə kimi evə. Masterskoy qalmışdı, ateliye qalmışdı ayrıca. Tək iş üçün. Anamın öz ateliyesi vardı, atamın öz. Fikirləşir ki, mən burada gözəl bir şəraitdə qalıram, mənim bir evim var, toğulun qızıyam. Necə hamı adam fikirləşir? Siz bilirsiniz, mən burada rəssam kimi yaşıram. Mənim bir studiyam var, oğlumla bir yerdə. Bir küncdə hamısı mənim işlərim, sonra mənim dostlarımın, rəssamların işləri, tabloları, hamısı mənlə bir otaqdadır. Sonra mənim oğlum memarlıqda oxuyur. Onun da bütün bu proyektləri, hamısını, nəyi ki, o maketləri, o da o birisi küncdə. Demək olar ki, bizim həyatımız gedir sənət, dərs, sonra da adama nə lazımdır, nəsə pişirmək, yemək. Belə bir sadə bir həyatı biz keçirdik. Amma romantik tərəfdən çox maraqlıdır, bilirsiniz. Ona görə ki, bu... Hamı sevir ki, olsun çox bahalı, nə deyim, sizə ətrafda olan mebellər, belə şeylərə, mən ona bu şeylərə çox belə... Sizin üçün başqa məsələlər qiymətlidir. Mən daha istəyirəm ki, gözəl sərgilər olsun. Mən çox çalışıram ki, doğrudan da bizim rəssamlarımız,
cavan rəssamlarımız. Onların əsərləri də burada Fransada, tək burada yox, Avropada onları tanısınlar. Ona görə ki, bizim sənətimiz, bizim köklərimiz çox zəngindir. Mən indi çox oxuyuram miniatüradan, ona görə ki, mənə doğrudan da maraqlıdır. Öz vaxtında atam öz tabloları eləyəndə həmişə baxırdı miniatüralara, mənə də başa salırdı. Nədir o, onların quruluşu nəyə belə əsas biz bilməliyik professional tərəfindən? Ona görə ki, onlar... Bu rəssamlar öz vaxtında renesans demək olar ki, bu şərqdə olan renesans doğrudan da çox maraqlı olub. Bütün dünya üçün o gözəl bir baza kimi oldu. Çox İtalyan rəssamları baxırdılar bu bizim Behzada onların miniatüralarına. Azərbaycana dönmək fikriniz var mı, Əsmər xanım? Yoxsa həyatınız ancaq istəyirsiniz ki, Fransa ilə bağlı olsun? Yox, mən heç yerdən qaçmamışam. Mən qalmışam, necə deyim, Azərbaycanda da Azərbaycanı kimi, Fransada da Azərbaycanı kimi. Mənim nənəm fransız olub. Ona görə də bizlə Fransanın əlaqəsi daha da bağlı oldu bizdə. Ona görə ki, köklərimiz doğru Fransadan da gəlir. İstəyirəm tamaşaçıya qiymət verəsiniz. Fransız tamaşaçısı ilə Azərbaycan tamaşaçısının zövqündə hansı fərqi hiss eləyirsiniz? Kim rəssamlığı, kim sənət əsərin daha çox sevir, daha çox qiymətləndirir, daha çox görmək istəyir? Siz bilirsiniz, burada tamaşaçılar çox çətindir demək ki, hamısı eyni bir fikirdə yanaşırlar. Burada rast gəlirsən, figurativ tərəfdən kimsə yanaşır çox böyük maraqla. O çoxsu bəlkə çoxsu da demək olmur. Bir hissəsi tək konseptual, daha müasir əsərlərə baxırlar çox maraqla. Fransada, Parisdə tək yox, Fransada, bütün bu ölkədə, o birisi ölkələrdə, mən İtaliyanla da işləyirəm, orada da sərgilər məndə olur. Burada deyirlər ki, siz doğrudan da maraqlı bir ölkəsiniz, sizdə çox bahadır etna. Çox kökləriniz doğrudan da zəngindir. Qədimdir. Qədimdir, hə. Baxanda bizim əsərlərimizə çoxsu deyir ki, nə gözəl sizdə qalıb his. Mən indi gətirmişəm tabloları, bizim tələbələrin, akademiyasının tələbələridir çoxsu. Mən onları baxıram bu tablolara, doğrudan da həsrətlə baxıram. Nəyə görə? Ona, mən görürəm ki, orada təbiətdən onlarda maraq var bu rəsmə, rəngarlığa. Onlar çox gözəl rəngi qoyurlar, qururlar o kompozisiyaları, rəng kompozisiyaları. Bu rəngarlığı, siz bilirsiniz, burada tez-tez rast gəlmək beləsinə bu keyfiyyət olan olmur. Nəyə görə ki, burada daha çox modern eləyirlər. Özü də konseptual sərgilər. Harada daha çox xoşbəxt idiniz? Harada daha çox xoşbəxtsiz? Siz bilirsiniz, xoşbəxtlik həmişə vətəndə olur. Onu biz həmişə deyəcəyik. Harada ki, sən anadan olmuşsan, harada ki, sənin istədikli adamlar var, qonlar var. Ora daha çox bəs necə? Bakıya gedəndə sən özünü çox rahat hiss eləyirsən. Doğrudan mən bunu həmişə deyəcəyim. Amma burada gələndə burada ayrı hisslər yaranır, bilirsiniz. Amma çox vaxt mən fikirləşirəm, lap indi də mən bir-iki həftə olar ki, qayıtmışam Bakıdan.
Mən fikirləşirəm, hayf ki, o mənim dostlarım burada yoxdur, mənim çox yaxın adamlarım, kitablarım, çox şeyləri mən bura gətirə bilmirəm, ona görə ki, yerdə yoxdur. Ancaq gedib gələndə darıxırsınız, Əsmər xanım, yoxsa həmişə Bakı üçün darıxırsınız? Mən bütün, bu mənim həyatım burada Bakı ilə bağlıdır. Mən bunu həmişə deyəcəm. Ona görə ki, bütün sənətim mənim, nəyə ki, mən çəkirəm, rəssamlarla, bütün günləri mən onlarla danışıram, fikirləşirəm, projektləri qururam ki, belə olsun ki, bizim... Yəni, heç qopmamışsınız Azərbaycanın? Yox, mənim, necə deyim, həmişə qalır Azərbaycanın yeri, həmişə tək ürəkdə yox, mənim həyatımdadır o. Şən Bakı şöhrətin var el dilində. Deyirsiniz ki, qanınızda, yəni biz bunu bilirik ki, fransız qanı var. Ruhunuz necə? Nə qədər azərbaycanlıdır, nə qədər fransızsınız? Mənim ruhum Azərbaycanı daha çox. Bəs necə? Səhərlərin aydın təmiz, bir döyün ürəyimiz, sən şəhər. Sizin sənət seçməyinizə atanızın təsiri var idi. Deyirsiniz ki, o mübarizə aparırdı ki, belə olmalıdır, belə olmalıdır. Bəs harada yaşa deyirdimi? Azərbaycanda yox, Fransada yaşa. Yox, sizə belə bir tövsiyəsi olub mu? Bizdə belə bir fikir heç vaxt olmuyor. Siz bilirsiniz, bu fikirlər, bu demək olar bir 10 il olar ki, yaranıb, bilirsiniz. Ondan əvvəl bizdə belə ruhlar, söhbətlər heç olmayıb. Ona görə ki, atamın sərgiləri çox vaxt xaricdə olub. Mənim anam Almaniyada heykəlləri qurmuşdu simpoziumlarda. O bir həftəlik deyirdi o iş. Gedib 3-4-5 ay qalmışdı simpoziumlarda çalışırdı. Çox adamlar soruşurlar Azərbaycan, biz eşitmişik nəsə. Amma bu rəssamlar Azərbaycandan gəliblər, o necə maraqlı, necə gözəl işləyirlər. Nə yaxşı ki, bizdə belə bir sənət var ki, biz... Ölkəmizi tanıdırıq. Bəs necə? Fransız cəmiyyəti yaşamaq üçün nə qədər rahat bir cəmiyyətdir? Həyat yoldaşım Xarici İşlər Nazirliyində işləyirdi. Bizi də onu yolladılar. Parisə səfirliyə işləməyə. Ondan sonra da Strasburqa. Biz birinci dəfə mənim anam rəhmətə gedəndə 95-ci ildə Elmira Hüseynova. Mən gəlmişdim atamın yanına bir aylıq qonaq kimi. Sonra belə şey oldu ki, balaca oğlum vardı. Biz qaldıq atamın evində. Burada onun çox gözəl tabloları o vaxt o Rostropoviçi çəkirdi, Rostropoviçdən onun dostluğu vardı. Sonra da Amerikadan gəlirdi onun yanına bu koleksionerlər, onlar onun işlərini alırdılar. Onun, necə deyim, onun şöhrəti o vaxt burada. Necə deyim, ensiklopediyanın içində o düşdü, fransız ensiklopediyasının içindədir o Azərbaycan rəssamı kimi. O vaxt olanda biz diplomatik vəziyyətdə olmuşuq. Amma mən həmişə qanım belədir ki, mən sakit otura bilmirəm. Mən orada da sərgilər qurmaq, belə oldu ki, mən iki dənə sərgi fərqi sərgisini orada elədim. Axırıncı sərgi düşdü, lap bizim bu konsey Avropanın şurasına. Avropa şurası. Hə, biz o günə. Qəbul olundu. Hə, o günü belə gözəl oldu ki, Heydər Əliyev oldu mənim sərgimdə. Çox mənim üçün belə bir söncə oldu, ona görə ki, mən heç bilmirdim ki, o olacaq qonaq kimi. Amma belə oldu ki, doğrudan da o keçirdi o zalları. Sonra da eşidəndə ki, mən rəssamım, Əsmər, sən burada sərgi eləmirsən, nə gözəl. O mənim üçün lap bir gözəl bir gün oldu, mən onu həmişə yada salıram.
Eyni vəziyyət. Yaxşı insan var, pis insan var. Demək olmur ki, burada sən yaşayanda düşmən kimi sən yanaşılır. Belə şey yoxdur. Yox, belə olsaydı heç bir gündür biz burada qalmazdıq. Mən görürəm, burada çox adamlar maraqla... Tolerantdır bu cəmiyyət, o mənada. Çox, burada tək Azərbaycandan gələn adamlar yoxdur. Burada bəli, bütün dünyanın dünya, hər yerindən adamlar var. Bilirsiniz, bütün fransızlarda belə bir xasiyyət var. Onlar maraqla yanaşırlar təzə mədəniyyətə. Onlar doğrudan da maraq göstərirlər. Onlarda var belə bir his. Ona görə də progressiv bir cəmiyyət kimi onların cəmiyyəti yaşayır bu fikirlərlə. Əsmər xanım, Bakıdan ən çox nə yadınıza düşür? Hara üçün daha çox darıxırsınız? Bakılı bağları mənə çox xoşuma gəlir. Mən çox vaxt işləmişəm, təbiəti çəkirəm. İndi də fikirləşirəm, biz gedərik, bir 20 gün qalarıq kəndi Nərdaranda, orada işləmək lazımdır. Dəniz, bizim təbiətimiz hamısından gözəldir. Çox gözəldir, doğrudan. Sənətkar üçün lazımdır, bilirsiniz, belə bir görüntülər. Ona görə ki, sən o görüntüləri görəndə səndə yaranır obrazlar. Bu obrazları sən çəkəndə... Çox vaxt burada çatmır. Bu günün şurası çox zəifdir. Mən deyirəm ki, necə xayif ki, Fransada gün belə tez gedir, yağış daha çox olur. Əgər həyat bir gün sizə seçim təklif eləsə, Bakı yoxsa Paris, nə fikirləşərsiniz? Bakı yoxsa Paris? Bilmirəm heç. Bakı nə? Bakı məncə. Bakı. Nəyə görə biz, bizim bütün ölkəmiz indi sənətkarlar çoxsu, cavan rəssamlar indi Biennale-də, Venice-də onlar iştirak edirlər. Bu, çox gözəl bir işdir. Ona görə ki, bu Venisdə, Venesiyada olan bu Bienal bizi tanıtdırır. Orada bütün dünyanın stendləri var, binalar. Bizim binamız həmişə görünür. Mən italyanlardan eşidirəm ki, nə yaxşı ki, Azərbaycan iştirak edir İtaliyada. Hər dəfə gəlir təzə-təzə rəssamlar orada iştirak edirlər. Siz bilirsiniz, ona görə də mən istəmirəm bölüm Azərbaycan, Fransa. O biraz fikir yaxşı deyil. Ona görə ki, dünyada bütün ölkələr melanş halındadır, qarşı haldadır, bilirsiniz. Mədəniyyətlər, qlobal fikirdən biz yanaşsaq mədəniyyətə. O doğrudan da biz... Fransadan nəsə götürürük, Fransada şərqdən götürüb, öz vaxtında indi də. Bütün siz baxın, radioda eşidirsən ərəblərin musiqisini, İranların musiqisini. Onlar bizim sənətimizə, mədəniyyətimizə çox hörmətlə, maraqla yanaşırlar. O, gözəl bir işdir. Ona görə də mən istəmirəm bölüm ölkələri. Harada yaxşıdır, harada pisdir. O, harada ki, sən özünü yaxşı hiss eləyirsən, deyəsən, sənin üçün eyni, o zaman oradan da maraqlıdır, həyat maraqlı ola bilər. Bax belə. Amma mən həmişə ürəklə, bütün bu his, mənim qanım həmişə Azərbaycan qanı qalacaq. Mən ondan qaçmıram heç. Əziz dostlar, Fransanın paytaxtı Parisdən təqdim etdiyimiz Vətən Uzaqda Deyil proqramı başa çatdı. Burada azərbaycanlılar xeyli vaxtı yaşayırlar və yəqin ki, burada həyatını davam etdirən minlərlə azərbaycanlı olacaq. Və onlar nə qədər ki, Fransadadırlar, Fransada fəaliyyət göstərirlər, bizim də yolumuz buralardan keçəcək. Görüşənə qədər.